Sponsor Baku City Hospital. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz ən sıx rast gəlinən göz xəstəlikləri haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi, cərrah-oftalmoloq Rəfiqə Rızayevadır. Hoş gəlibsiniz, doktor. Təşəkkürlər. Ən çox rast gəldiyiniz göz xəstəlikləri nələrdir? Təcrübəmə görə göz xəstəlikləri olduqca zəngindir, çoxdur. Yəni ki, hər cür xəstəlikdən rastlaşırıq. Xəstəxana şəraitində işləyəndə daha çox, indi hal-hazırda poliklinik şəkildə şəraitdə işlədiyimizə görə, ən çox poliklinika şəraitində gələn xəstələr görürsən ki, viruslu konyuktivitlərdir. Nəyə görə viruslu? Bu COVID mənşəli viruslardan sonra xəstəliklər çox artıb. Müraciət edən xəstələr əvvəllər konyuktivitdən 3 gün, 4 günü sağalırdılarsa, indi 2 həftə ilə sağala bilmirlər. Çünki virus qoşulur. Məcbur olursan, antivirus preparatları da xəstəyə təyin eləyəsən, onların da bəzilərə görsən, xəstələrə düşür, bəziləri düşmür. Ümumən xəstəlik uzanır. Ancaq şükür olsun ki, axıra qədər müalicədən sonra heç bir fəsad olmadan xəstələr sağalıb gedir. Bu COVID məsələsinə mən xüsusilə niyə toxunuram? Ona görə ki, bu COVID bilirik ki, kimin zəif yeri haradır, onu zədələyir. Gözdə də kim, məsəl üçün, göz problemi varsa xəstədə, əgər ki, fərz edir ki, mirvarı suyu gəlir gözünə xəstənin, bu viruslu konyuktivit onu tezləşdirə bilər. Mənim bu xəstə ola bilsin ki, bir ilə, iki ilə tezləşdirib yetişdirə bilər mirvarı suyunu. Yəni, bəzən görsün, bir ilə yetişə biləcək bir mirvarı suyu bir an içində tez sürətlə yetişər və xəstə məcburi əməliyyata getməli olar. Yəni, indi bu nə sizdən, nə bizdən asılı olan bir şey deyil. Yəni, virusdur. Cəmiyyətimizdə bu dəqiqədə, bu saatda, bu cəmiyyətdə var. Hətta heç onun hal-hazırdakı dövrdə adını da bilmirlər. Yəni, cürə-bücür adlar, kentavırlar, müncür belə virus adları deyirlər hal-hazırda. Amma var, ətrafda adamlarda var və bu bir-birinə yoluxur və kimin də nə zəif yeri varsa, o yeri zədəliyir. Xəstələr konyuktivitlərlə müalicə olunur. Məsəl üçün, optik şüşələr taxan xəstələr belə, necə deyirlər, zərər çəkmiş olurlar. Yəni, eynək problemi olan xəstələr belə zərər çəkmiş olurlar. Məsəl üçün, görürsən ki, bunun iki cərgə görməsi var idi. İllərdir iki cərgə görür, eynəklə də 100% görməsi təmin olunur. Xəstələr növbədədir, gəlirlər, baxırlar dispanser növbəsində. Bir də görürsən ki, bir ayın içində o iki cərgə görmə gəldi, çıxdı, birdən-birə azaldı, gəldi barmaq səviyyəsinə. Yəni, artıq bir-iki cərgəni xəstə görmür. Bunlar hamısı ancaq virusla əlaqəlidir. Çünki yenə də mən təkrar edirəm, bizim düzdür, əlimizdən asılı olan bir şey yoxdur. Yəni, biz bacardıqca özümüzü qorumalıyıq. Amma vəziyyət belədir hal-hazırda. Doktor, deyək ki, sizə pasientlər göz şikayətləri ilə müraciət edirlər. Ən çox rast gəlinən göz şikayətləri bunlar olur. Gözümdə qızarıqlıq var, gözümdə qaşınma var, gözümdə quruluq var. Ki, bu əlamətlər bir sıra göz xəstəliklərdən ortaq simptomları ola bilər. Bəs diaqnostika necə? Diaqnostika belədir. Bakterial floralı konyuktivit olanda biz yaxma eləyirik. O saat bilirik ki, hansı streptokokdur, stafilokokdur, hansı bakterial floradır. Yaxma necə götürülür? Yaxma gözün konyuktivasından götürülür, yoxlanılır, belə bilirik. Bir də ki, elə klinikasına görə də, yəni biz baxanda gözün, xəstənin gözünə viruslu konyuktivitlərdə necə deyirlər, görünüş tamam başqadır. Orada qan sızmalar olur konyuktivada. O saat baxan kimi bilirsən ki, bu virus var burada. Ola bilir ki, xəstənin gözündə bakterial mənşəli də var. Yəni, bakterial konyuktivitdir, virus ona qoşulub. Virus qoşulub, deməli, qarışıq bir şərait yaranıb gözdə də. Yəni ki, xəstə həm gözündən çirkaxır, həm yapışır, həm bulaşır. Adətən bəzən təmiz sırf
viruslu konjektiviklerde bu hallar olmur. Ama hastada bu şikayetler ve klinika bu var ve ona aynı zamanda ona virüs koşulur diye klinik bakanda gözün gözünde kan sızmalar da var. Ve yine de bu sene bir daha tesdik edilir ki bu hastanın gözüne virüs koşulup ve malice iki taraflı aparılmalıdır. Hem bakteriyal floraya karşı hem virüse karşı ki hasta sağ olsun. Mende böyle hastalar hal hazırda da var. Malice de olunurlar. Özlerine de o saat izah edirəm. Yani bu üç güne sağ almayacak. Başta sağlarım ki kontakta olduğuları adamlardan biraz. Çünkü bu konjunktivitler ümumiyyətlə, cəmiyyətdə, ailədə hamıya yoluxur. Gedirsən işə bir, görsən ki hiç kulağı asmırlar sözə. Elə o gözün qızartısıyla işə gedir. O gedir işdə 100 dənə adamı xəstələndirir. Bir də bəzən gözdə bu cür problem yarananda belə deyək də, xalq təbabətiylə bunu müalicə etməyə çalışırlar. Daha çox qara çay dəmlənməsindən istifadə edirlər. Yox, o qara çay dəmlənməsi. Bəli, elə onunla bağlı sual vermək istəyirdim. Gözə bu cür kənar müdaxilələrin edilməsinin hansı fəsadları ola bilər? Çay, biz bilirik, biz bu çayı özümüz xəstələrə məsləhət görmüşük. Gözlər yorulanda, kompüterdə çox işləyir, yorulur. Gəlir, məsəl üçün, ağırlıq hissiyat edir. Biz deyirik, yəni, adi çay dəmlənməsinin bir ilıq vəziyyətində, yəni, qoy gözünün üstünə pambıqlarla tənzif qoy, pambıq qoy, yavaş-yavaş o yorğunluq çıxsın. Bu ancaq o məqsədlə məsləhət görülür. Heç bir müalicə məqsədi ilə çay məsləhət görülməyib. İndi necəm? İnana da bilmərəm ki, hər hansı bir həkim o məsləhəti versin. Təbii ki, akademik tibblə müalicə edən heç bir həkim get gözünə qara çay damcılat deməz. Amma el arasında bundan çox istifadə edənlər var. Düşünürlər ki, bunda bir müalicəvi təsiri var. Yəni, dərman deyil, bu cür vasitələrdən istifadə edənlər olur. Edərlərsə, hansı ağırlaşmalar baş verə bilər? Ya, ancaq onun heç bir ağırlaşması olmayacaq. Mən yenə də dedim, ancaq gözlü yorğunluğu çıxartmayacaq. Heç bir faydası da olmayacaq, əgər bu konjunktiv edirsə. Heç bir faydası da olmayacaq. Nə xeyri olacaqdır, nə də zərəri olacaq. Yəni, mən izah edirəm, bu nəyə görə olunur? Yəni, bunu biz özümüz həkimlər məsləhət görürük. Xalq təbabətidir və yaxud qeyri-xalq təbabətidir. Biz bunu məsləhət görürük, ancaq bu halda. Yəni, bu xəstəliyin müalicəsi kimi onu heç kəs məsləhət görmür, heç bir təbabət də məsləhət görmür. Yəni, səhv eləyib xəstəliyin zamanını uzada bilərlər. Fəsadlaşa bilər, daha çox xəstəlik, yəni uzana bilər. Yəni, vaxtında, zamanında həkimə müraciət eləmək lazımdır da. Deyək ki, bir adamın əgər gözündə bir qızarıqlıq varsa, qaşınma varsa, misal üçün, iş yoldaşında da eyni şikayətlər varsa, o hansı dərmandan istifadə edirsə, sadəcə soruşur ki, dərmanın adı nədir, dərmanın adını ver, mən də gedim, ondan alım, istifadə edim ki, bu cür hallar olur. Halbuki siz də qeyd edirsiniz ki, pasientin gözündə ikinci başqa bir problem ola bilər ki, həmin problemin daha da kəskinləşməsinə səbəb ola bilər. Ona görə mütləq həkim müayinəsindən keçmək və həkim təyinatı olan dərmanları qəbul etmək lazımdır. Bəs həkim müayinəsindən nə qədər vaxtda, müddətdən bir keçmək lazımdır? Əgər gözdə heç bir şikayət yoxdursa, yenə də göz həkim müayinəsindən keçməyə ehtiyac varmı? Əvvəla sizin birinci vurguladığınız suala cavab verim. Kim deyir ki, mən tökmüşəm, sən də tök, bu düzgün deyil. Bu təkcə dərman məsələsində deyil. Eynəyi görürsən ki, xəstə bu insanın eynəyi bu nömrədir, bunun üçün yazıblar. Və də götürür taxır eynəyi, görür, aha nə yaxşı, iri gördüm də belə filan. Aha, nömrəsi neçədir? Demən gedim, bundan mən də verim aptekdə, optikada. Amma o ilk anda ona lupa kimi görsənir, yaxşı görsənir. Onun ölçüsü deyil, onun dərəcəsi deyil. O gedir onu, sonra onu alıb taxa bilmir. 15-20 dəqiqə taxandan sonra başı ağrıyır, açqını atır. Yəni, izafa xərcə də gedir. Bu, mən eynək probleminə aid dedim. No, eyni zamanda da, çünki xəstə gedib başqa bir dərmanı, bu xəstəyə yazılan dərmanı, onu yaxşı təsir edirsə, mən də töküm o dərmanı, mənə də yaxşı təsir edəcək, bu düzgün. Bu, heç bir, nə deyim sizə, heç nə təbabətdə, nə logikada, heç yerdə misli görünməmiş səhvlərdir. Belə hallarda olur, Rəfiqə xanım, deyək ki, bir baba kitab oxumaq istəyir, nəvəsinə deyir ki, get nənənin eynəyini gətir, kitab oxuyum. Bəli, özünə heç eynəyi almır və həyat yoldaşının eynəyini istifadə edirlər, ortaq eynəklər olur. Ortaq eynəklər olsun və yaxud da gedib eynəyini gətir. Artıq pul da xərcləməsin, o da önəmlidir, bu saat görsün, pul xərcləmək də istəmirlər. Amma bu düzgün deyil, hər kəsin öz eynəyi var. Babanın ola bilsin 60 yaşı var, nənənin ola bilsin 50 yaşı var. Nənə 50 yaşında taxdığı eynəyinə, babanın 60 yaşında taxdığı eynəyin, ölçüsü eynindir.
bizce bundan hele biz şeyleye ki bəli necə deyirlər onu bir an onu xilas eləyir də bir var ki öz gözündən 40'dan sonra prezbiyopiya deyilən bir şey var. Bu diagnostika var. Bu prezbiyopiya 40'dan sonra insanların gözünün yaxından görməsi pozulur. Mioplara ait deyil. Yəni uzağı mənfi şüşeyle görənlərə ait deyil. Onlar əslində 40'dan sonra yaxını şüşəsiz oxuyurlar. Yəni bunu dediyim. Amma əksər insanlar hansılar ki heç bir miopiyası yoxdur, cavanlıqda heç bir eyni taxmayıb. Bu gəlir 40 yaşından sonra xüsusilə kompüterda çox işləyənlər, zərgərlər, paltar tikənlər, yəni xırda işlə daha çox çalışanlar da mozaik işlərində neysə də belə izah edə bildim. Bu işlərdə işləyənlərdə daha güclü olur. Məsəl üçün 40 yaşından sonra əgər normalda fizioloji plus 1 deyiriksə xəstəyə taxmalıdır məsəl üçün eynəyi. Görürsən ki, bunlar da daha güclü olur. Ona görə nə həkimsiz eynəyi almaq, nə həkimsiz eynəyi taxmaq düzgün deyil. Optikalarda da həkimlər oturur. Həkim müayinəsi olmalıdır. Elə belə, yəni optikada oturan heç tibb işçisi olmayanlar da var. Bunu biz etiraf edək də, yəni tibb işçisi olmayanlar da optikada oturur işləyir. Həkim deyil, həkim müayinəsi olmalıdır. Optikada da həkimdirsə, müayinə eləyəcək, düzgün də eynəyini yazacaq. Yəni, xəstəni biz artıq pul xərcləməkdən, qeyri-düzgün eynək taxmaqdan, qeyri-düzgün müalicədən xilas etmiş oluruq. Bu eynəkdən düzgün istifadə qaydalarına gün ərzində davamlı olaraq eynəkdən istifadə də daxildirmi? Bəzən xüsusən uşaqlarda biz buna rast gəlirik. Ana istəmir ki, uşağı eynək taxsın, heç istəmir, amma həkim təyin edir eynək. O, həmin eynəyi ancaq evdə taxır, bayra çıxanda uşağa deyir, eynək taxmağa ehtiyac yoxdur. Uşaq məktəbə gedir, yenə icazə vermir, eynək taxsın ki, heç kəs deməsin ki, oğlu yaxud qızı eynək taxır. Bunun bir xeyri varmı? Yəni, bu cür fasilələrlə eynək taxmağın uşağa bir faydası varmı? Könül xanım, bunun heç bir faydası yoxdur zərərindən başqa. Bir halda ki, biz uşaqlara eynəyi yazırıq onu taxmaq üçün. Məndə çox belə hallar olur. Bilirsiniz, valideyndən çox uşağı başa salmalı oluram. Mən oturarım uşaqla, elə danışıram ki, o uşaq mənə qulaq asır və mən deyəndə eləyir. Valideyn deyir ki, taxmır, çıxartır, belə eləyir, yox. Eynək yazılıb ki, fərz edək, uşağa daimi, axı reseptlərdə də var. Daimi, uzaq üçün, yaxın üçün. Bu sözlər yazılır nəyə görə? Əgər uşağa daimi həkim yazırsa, deməli, uşağa bu eynəyi küçədə də, məktəbdə də hər yerdə taxmalıdır. Uşaqda bəzən görürsən ki, çəplik olur. Bir göz, o biri gözdən zəif görür. Zəif görən gözdə çəpləşmə olur. Həkim bu uşağa eynəyi yazıb, məsəl üçün izah edəmək istəyirəm də, həkim eynəyi yazıb ki, sən bu gözünə, məsəl üçün çəp gözünə daha güclü yazıb optik şüşəni, o birisi gözünə zəif yazıb. Və bu eynəyi sən daimi taxmalısan ki, bu çəplik düzəlsin, eynək bu çəpliyi dartdıqca, yəni optik müalicə ilə çəpliyi düzəldək. Sən isə götürürsən, eynəyi çıxardırsan, qoyursan, küçədə bayıra gedəndə, küçəyə gedəndə, bayıra qoyursan, evdə onun nə xeyri var sənə, sən bunu daimi taxmalısın. Sən deməli, nə inirsən? Bu çəpliyi dartırsan, məsəl üçün, taxanda. Sonra bunu çıxardırsan, çəplik tezdən getdi. Heç bir nəticəsi olmuyor. Heç bir nəticəsi olmuyor. Sonra gəlirlər həkimə deyirlər, doktor, eynək də yazdınız, müalicə də elədiniz, nə bilim, nə olsun, xeyri yoxdur. Amma yenə də izah eləyəndə, bəli, mənim çox vaxtım gedir, inanırsınız ki, izah eləməyə. Başqa cür yolu yoxdur, başa düşmürlər, düşmək istəmirlər. Uşağın özünə elə ki, izah eləyirəm, elə ki, deyirəm ki, sən istəyirsən, sən çəp gözlüsünlər, sən istəyirsən ki, böyüyəndə sənin gözün belə qalsın, o qədər izah eləyirəm ki, uşaq elə bilginə ki, onu qavrayır, ondan sonra valideyn mənə zəng edir ki, doktor taxır. Rəngli linzaların gözə bir zərəri ola bilərmi? Yaxud istifadə etdiyimiz zaman diqqət etməli olduğumuz xüsusi məqamlar varmı? Rəngli linzaları biz məsləhət görürük, taxmaq olur. Heç bir gözündə problemi olmayan adamlar taxa bilər. Bu, yəni ki, bu rəngli linza, biz belə deyək də, bu nə üçündür? Yaraşıq üçündür. Necə biz başqa bir əşyaları taxırıq gedəndə bir yerə? Bu linza da onun üçündür. Necə ki, makyaj eləyirik, o da bir gözəllikdir. Ancaq 3, 4, 5 maksimum 5 saat gözdə qala bilər. Yəni, o sonra öz reaksiyasını verir gözə. Çünki bu linzalar, hesab eləyək ki, bioloji canlı bir preparat kimi bir şeydir. Yəni, o canlıdır.
onu gözə taxırsan, o istər-istəməz təmas yaradır buyunuz qışayla. Çox uzun müddət taxarsansa, bir reaksiya verə bilər, bir buyunuz qışada defekt verə bilər. Ona görə 3-4-5 maksimum toya, nişana, xeyir işə, harasa bir gedəndə taxmaq olur. Rəngli linzadan istifadə edirlər və unudurlar çıxartmağı, yaxud çıxartmaq istəmirlər, bəlkə də təmbəli edirlər. Bütün gecə gözündə qalır o linza. Yox. Onun gözə hansı zərərləri ola bilər? Zərər elə odur ki, buyunuz qışaya ziyan olur. Konyunktiviyaya ziyan olur. Sonra buyunuz qışada bulanmalar əmələ gələ bilər. Buyunuz qışa gözün qarasına deyirik də biz, belə deyək də, loru dildə. Sonra keratitlər əmələ gələ bilər. O keratitlərdə artıq müalicəlik olacaq. Yəni xəstə artıq gözündə bir xəstəlik əmələ gətirə bilər. Heç nədən. Nəyə lazımdır ki? 3-4 saat taxtın. Bu gözdə yaddan çıxıb qala bilməz. Bu yad cisimdir. Sən bununla yatanda bu axı oynayır gözün içində. Sən qapağın altına gedə bilər. Görünə qədər zərər. Qapağın altına gedə bilər. Sən səhər durarsan görərsən. Linza yoxdur gözündə. Ondan sonra gerek gedəsən həkimə ki, qapağın altından onu tapıb çıxartsın. Olmaz, belə şey olmaz. Çox diqqətli olmaq lazımdır belə şeylərə qarşı. Bir də doktor, deyək ki, yayda gözlərimizi qorumaq üçün həkimlər günəş eynəklərindən istifadə etməyi məsləhət görürlər. İndi soyuq qış aylarını yaşayırıq. Gözümüzlə bağlı nələrə diqqət etməliyik? Gözü də soyuqdan qorumağa ehtiyac var mı? Ehtiyac var. Eyni qış eynəkləri taxırdı hamıda. Yəni yay eynəklərinin yay görünüşü var, yay rəngləri var. Qış eynəkləri də taxmaq olar. Şaxtalı havada, küləkli havada ki, məsəl üçün, çıxırsan bayıra, bir də görürsən, heç nədən bir dənə yad cisim düşdü gözə. Gəlirsən həkimə, o yad cisim çıxır, onun problemi, onun sonraki fəsadı filan. Bunları yaşamamaq üçün çalışmaq lazımdır. Küləkli hava, buzlu havada tax gələn. Adi belə yaxşı havada əlbəttə heç bir şey. Küləkli havada istifadə etmək lazımdır. Heç bir yəni şey yox, ziyan yoxdur ətrafdan belə. Yəni ki, yəni eynəksiz də dolanmaq olar. Belə hallarda isə eynək taxmaq daha bəslidir. Bir də şəkər xəstələrində müxtəlif fəsadlar, şəkərə bağlı yaranan müxtəlif fəsadlar olur deyib, böyrək problemləri olur, ürək problemləri olur, ayaqda xoralar əmələ gəlir. Şəkərin ən çox zərər verdiyi orqanlardan biri də gözdür. Gözdə diabetik retinopatiya başlayır. Nəyə görə başlayır və bunun müalicəsi nədən ibarət olur? Şəkərli xəstə belədir də, bax, şəkər bu dəqiqə ən müasir bir xəstəlikdir. Demək olar ki, bəlkə 90% əhalidə var. Çünki əməllər onun nəsilli keçidi, yəni belə bir söhbət var idi də, yəni ki, belə indi bu dəqiqə stres şəkərləri. Yəni, insan əsəbləşir, qan təzyiq qalxır, yanaşı şəkər problemi də görsən dəyişir. Yaşam tərzi, yaşam həyatı çox adamlarda bu şəkər xəstəliyi gətirir, çıxardır ortaya. İndi nə deyək, yaxşı şəkər xəstəliyi baş götürüb gedir deyə. Biz xəstələrə nə məsləhət görə bilərik? Əlbəttə düzdür, deyirik ki, qoruyun özünüzü. Şəkər birinci gözü dağıdır. Ən incə orqan, ən incə zərif gözdür, gözə ziyan vurur. Göz də belədir də, məsəl üçün, göz damarları ki, çox nazikdir. Yəni göz damarları nazik olan halda şəkərin özünün qalxıb düşməsi ilə əlaqədar, yəni nə qədər dərəcədə qalxırsa, düşürsə, o damarlarda dəyişikliklərə gedir. Bu dəyişikliklərə biz angiosklerosis, angiopatiya, angioretinopatiya şeylərlə, yəni fəsadlarına görə onların stadiyaları var. Biz onları xəstə gəlir. Bəzən görürsən ki, 100% görür. Şəkər xəstəsidir. Var elə adamlar ki, nə primir, çıxıb deyir ki, mən gedim, şəkərim var, mən gedim göz həkiminə, qoy həkim mənə baxsın. Mədəni adamlar özlərindən qayğısını, yəni qayğı keşə özlərinə qarşı olan adamlar bunu eləyir. Çox adam çox gecikir gələr həkimə. Gəlirlər həkimə, 100% görmə var, amma göz dibində dəyişiklik var. Görmə 100%-dir nəyə görə? Bizdə bir gözdə iki dənə mühüm bir anatomik orqan var. Yəni, bir gözün diski, bir gözün makulası. Sarı cisim deyirik biz ona. Makula da salamatdır, disk də salamatdır. Baxırsan, salamatdır. Hər ikisi salamat olduğunu görə xəstənin görməsi və görmə yəni ətrafları normal. Amma gözün dibinə baxırsan, artıq uşaq angiopatiya var, angiosklerosis var. Xırda-xırda çilənmiş qan sızmaları var, torbişə.
Əgər xəstə bundan xəbərsizdirsə, bilmir ki, onda o cür qan sızmalar varsa, gəlməyib həkimə, bu qan sızmalar zamanında həkimə gələndə müalicə ilə sovrulur, gedir. Zamanında gəlməyəndə bu qan sızmalar artıq çevrilir qara-qara nöqtələrə. Bu qara nöqtələr artıq distrofik dəyişikliklər əmələ gətirir torqışada. Əgər ki, angiosklerozda da angiopatiya stadiyalarında xəstəyə konservativ müalicə ilə kömək eləmək olursa, nə mənası var onun orada lazer koaqulyasiya getsin? Konservativ müalicə bir də şəkəri kontrolda saxlamaq. Şəkəri kontrolda saxlayan xəstələrdə heç bir fəsad nə gözəl ola bilər, nə başqa orqan ola bilər. Şəkərdir, elə bir günə necə deyir, qrip olursan, sağaldırsan, özüvi şəkərə də ucur. Diqqətli ol, yəni streslərdən uzaqlaş, mən başa düşürəm, bu arzudur. O zaman fəsadlaşmalar da azalar, baş verməz. Bəli, gəldiyinizə görə təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın həkimi, cərrah-oftalmoloq Rəfiqə Rızayeva idi. Sağ olun, sağlıqla qalın. Vaxtınız xeyir. Studiyada sizinlə Günel İbadovadı. Bugünə olan maraqlı səhiyyə xəbərlərini izləyək. Özünüzün və ailənizin sağlamlığı üçün mütləq qapalı məhsullardan istifadə edin. Açıq şəkildə satılan müxtəlif ərzaqlar sizin sağlamlığınıza kifayət qədər zərər vuracaq. İnanmırsınızsa, süjetə baxın. Açıq şəkildə satılan qoz fındıq və ədviyyatlar uyğun mühitdə saxlanmadıqda meydana gələ biləcək kif, törəmə aflotoksin gələcəkdə qaraciyərin zədələnməsinə və xərçənginə səbəb ola bilər. Bu barədə sağlam qida mütəxəssisləri xəbərdarlıq edir. İctimaiyyət arasında açıq şəkildə satılan məhsulların daha sağlam, daha təravətli və təbii olduğuna dair yanlış təsəvvürün olduğuna diqqət çəkən mütəxəssislər xüsusilə bazarda və açıq şəkildə satılan qoz fındıq ədviyyatların istehsal vaxtının tövsiyə olunan istehlak tarixinin məzmununun və etiketinin olmadığını bildirib, gigiyena baxımından sağlamlığa təhlükə yarada biləcək riskləri olduğu vurğulanır. Elm, texnika, tibb nə qədər inkişaf eləsə də, təbiətin gücünə və fəhminə yetə bilmir. Veramun kimi tanınan, dünyada adına propolis deyilən məhsulun necə möcüzəvi və insanın sağlamlığına xidmət eləyən faydaları var. Bu barədə də növbəti sujetimiz. Birlikdə baxaq. Veramun, arıların müxtəlif bitkilərin tumurcuq, yarpaq və zoğlarından əldə etdiyi qətranlı, yapışqanlı maddədir. Arı veramunu, yəni propolis, zəngin bioloji fəal maddələr kompleksi olmaqla yanaşı, olduqca müalicəvi xüsusiyyətlərə malikdir. Veramun, bakteriya, iltihab və virus əleyhinə, radiasiya qorumaq üçün, immun gücləndirici kimi, diabetə qarşı və digər müalicəvi xüsusiyyətləri ilə tanınır. Veramun xüsusilə də immunobioloji proseslərin stimullaşdırılmasında mühüm rol oynayır. A və Y immunoglobinlərin miqdarını artırır, leukocitlərin fagositoz aktivliyini gücləndirir. Veramun müxtəlif bakteriyaları, veram patogenlərini öldürür, salmonelyoza tif törədicilərinə və həmçinin parazit ibtidailərinə zərərli təsir göstərir. Veramun antikorları şiş əleyhi təsirə malik olub, damar spazmını azaltmaqla xərçəng hüceyrələrinin böyüməsini yavaşladır, iltihabı aradan qaldırır və bakterisit təsir göstərir. Bu möcüzəvi məlhəm həmçinin qocalmanı gecikdirən xüsusiyyətə də malikdir. Yara, yanıq və digər dəri xəsarətləri halında veramun yerli iltihablaşmanı müalicə etməyə kömək edir, hüceyrə yenilənmələrini sürətləndirir və regenerasiyanı, yəni toxumaların bərpasını stimullaşdırır. Bu da yanıqdan sonra yaraların daha tez sağalmasını təmin edir. Veramun antiseptik, yəni çürümə əleyhinə də çox gözəl təsir göstərir. Veramunun tərkibinə qan yaratmada mühüm rol oynayan dəmir, mis, manqan, kobalt kimi mikroelementlər daxildir. Müəyyən edilib ki, veramun trofik funksiyaları da təmizləməyə qadirdir. Sadəcə 2-3 yarpaqla duzlaşmadan necə qurtula bilərsiniz? Növbəti videomuzda sizə bax bundan bəhs eləmişik. Bütün zərərli maddələr tədricən oynaqlarda toplanır və bu xoşa gəlməz hisslər yaradır. Xoşbəxtlikdən bu proseslərin geni dönüşü var. Sadəcə gələcəkdə fəsadların qarşısını almaq üçün bu problemlə vaxtında mübarizə aparmaq lazımdır. Oynaqlarda toplanan maddələrə müsbət təsir edəcək xalq təbabəti məlhəmi hazırlanması qaydasını təqdim edirik. 5 qram dəfnə yarpağını 300 ml suda 5 dəqiqə qaynatmaq gərəkdir. Daha sonra termosda 3-4 saat saxladıqdan sonra 12 saat ərzində hissə
hissə içilməlidir. Prosedur 3 gün fasiləsiz davam etdirməli və 1 həftədən sonra təkrarlanmalıdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Daha çox faydalı məlumatlar əldə etmək üçün mütləq bizi izləməyə davam edin. Sağlamlığınızı qoruyun ki, həyat sizə gözəl görünsün. Sağ olun, sağlam qalın. Sponsor Baku City Hospital.